tez-tez deyilən ifadə var. O vaxtın müəllimi, indinin müəllimi. Aralarındakı fərq gördükləri hörmətdir. Bəzən valideynin, bəzən şagirdin, bəzən cəmiyyətin qınaq obyektinə çevrilən müəllimin bugün almaq istədiyi hədiyə nədir? Cavabı özlərindən soruşmuşuq. Axşamınız xeyir olsun. Ayrıbı xəbərin əsas buraxılışı başladı. Qalıqları tapılan hərbçilərə işgəncə verilib. Hamısının əlləri yuxarıdadır. Niyə görə deyə bilmərik? Qalıqlar qablaşdırılacaq, diş və sümüklərdən nümunələr götürüləcək. İnsan qalıqları qazılara kütləvi vəziyyətdə götürülmüşdür. Səkini zəbt edən dayanacaqlar var. Uşaqlar məktəbdən çıxıb onun ortasından gedib. Zəbt edəcək deyə quraşdırılmayan dayanacaqlar var. Bağlayaq bu dükanları çarşıydı. Əsas səbəblər şəhər salmada nəzərə alınmayan məqamlardır. Müəllim günündə müəllimin aqibəti. Qışqırırlar üstlərinə. Əvvəlki hörmət. Biz müəlliməni görəndə qaçırdıq qarşısına. İndiki münasibət. Müəllim sözü o qədər ucuzlaşıb. Müəllim sözünü kimi yüksəltməlidir? İndi isə daha ətraflı olacaq. Ermənistan işğal dövründən 1 milyondan artıq mina basdırıb və proses bugün də davam etməkdədir. Bu barədə Prezident İlham Əliyev Ağdamda keçirilən Milli Şəhər Salma Forumunda məlumat verib. Dövlət başçısı beynəlxalq ictimaiyyətin Azərbaycan xalqına qarşı törədilən humanitar fəlakətlərə göz yumduğunu da diqqətə çatdırıb. 50-yə yaxın ölkənin 130-dan artıq nümayəndəsinin qatıldığı forumda işğaldan azad olunan ərazilərdə aparılan yenidən qurma və infrastruktur layihələrindən danışılıb. Müharibənin bitməsindən 2 il vaxt keçməsinə baxmayaraq, 250-dən artıq vətəndaşımız mina partlayışı nəticəsində həlak olub və ya ağır xəsarət alıb. Bu barədə Prezident İlham Əliyev Ağdamda keçirilən Milli Şəhər Salma Forumunda çıxışı zamanı məlumat verib. O, ermənilərin mina terrorunun yenidən qurma işlərinə və böyük qayıdış prosesinə ciddi mane törətdiyini bildirib. Biz indi keçmiş qaçqın və məcburi köçkünlərin öz vətənlərinə qaytarılması ilə bağlı saysız-hesabsız çağırışlarla üzləşirik. Geniş miqyaslı yenidən qurma proqramı ilə yanaşı ən böyük mürəkkəblikdən biri minalardır. Ermənilər işğal dövründə 1 milyondan çox mina basdırıb. Azərbaycan və azərbaycanlara qarşı bu terror siyasəti davam edir. Bu yaxınlarda biz Laçın rayonunda Ermənistan silahlı qüvvələri tərəfindən 2-ci Qarabağ müharibəsinin başa çatmasından sonrakı dövr ərzində basdırılmış 1400-dən çox minanı aşkarlayaraq zərərsizləşdirdik. Beləliklə, Azərbaycana qarşı aqressiya, Azərbaycana qarşı terror davam edir. Dövlət başçısı erməni barbarlığının və vandalizminin miqyasının həddindən çox təsir edici olduğunu diqqətə çatdırıb. Qeyd edib ki, Ermənistanın təcavüzü və işğalı nəticəsində 1 milyondan çox azərbaycanlı Qarabağda, Zəngəzurda və həmçinin bugünkü Ermənistanda öz doğma torpaqlarından etnik şəkildə təmizlənib. Ölkə rəhbəri beynəlxalq ictimaiyyətin Azərbaycan xalqının humanitar fəlakətinə göz yumduğunu vurğulayıb. Artıq sentyabrda Zəngilanda məktəb açıldı və gənc Zəngilanlılar təhsil alırlar. Onlar bu torpağı heç vaxt görməyiblər. Çünki onlar işğaldan sonra doğulublar. Amma bu göstərir ki, Azərbaycan xalqı öz kökünə, öz doğma torpağına çox bağlıdır. Həqiqətən də bu bir növ milli qürurdur. Mənzil layihəmizin miqyasını müəyyənləşdirmək məqsədi ilə məcburi köçkünlər arasında onlar geri qayıdacaqlarmı, yoxsa yox sualı ilə aparılan sorğuya mütləq əksəriyyət geri qayıtmaq istədiyi cavabını verib. Hətta bu torpaqları heç vaxt görməyənlərdə. Prezident İlham Əliyev işğaldan azad edilən bütün şəhərlərin baş planlarının hazırlanaraq təsdiqləndiyini də bildirib. Keçmiş məcburi köçkünlərin doğma yurdlarına tezliklə qayıtması üçün bütün gücün səfərbər olunduğunu qeyd edib. Ən təəssüf doğuran isə bu idi ki, ATƏT-dən mandat olan struktur, Minsk qrupu və onun həmsədirləri işğal altındakı əraziləri dəfələrlə ziyarət etdilər. Bütün şəhər və kəndlərin qəddarcasına məhv edilməsinə, ermənilərin bizim torpaqlarımızda qanunsuz məskunlaşmasına şahid oldular. Ancaq Ermənistanı qınamadılar. Bu, 28 illik fəaliyyət boyunca onlar tərəfindən Ermənistana bircə kəlmə də olsa qınaq yox idi. Əlbəttə, biz indi bu Minsk qrupunun canlandırılması üçün bəzi səylər görürük. Biz bunu dəstəkləyə bilmərik. Çünki onlar mandatlarının həyata keçirilməsi üçün heç nə etmədilər.
Onların etdiyi yeganə şey əslində müəyyən dərəcədə Ermənistanın təcavüzünü legitimləşdirmək oldu. Onlar təcavüzkarla bu təcavüzün qurbanı olan arasında balans yaratmağa çalışdılar. Dövlət başçısı Ağdamda bir neçə mənzil layihəsinə başlanıldığını, bir gün əvvəl 3 kəndin təməlinin qoyulduğunu da bildirib. Laçının gələn ilin sonuna dək bərpasının planlaşdırıldığını diqqətə çatdırıb. Vurğulayıb ki, Azərbaycan işğal damğasından qurtulub və indi yüksəlir. Prezident İlham Əliyev Ağdamda BMT-nin məskunlaşma proqramının icraçı direktoru Maymunə Mod Şərifi qəbul edib. Söhbət zamanı dövlət başçısı Azərbaycanın qurumun məskunlaşma proqramı ilə hər tərəfli əməkdaşlığının inkişafında maraqlı olduğunu qeyd edib. Azərbaycanın işğaldan azad olmuş ərazilərində həyata keçirdiyi geniş miqyaslı şəhər salma və yenidən qurma fəaliyyətindən danışan BMT rəsmisi isə qısa zamanda ölkəmizin bu sahədə müasir yanaşmalar tətbiq edərək belə nailiyyətlər qazanmasına xüsusi vurğu. O, həmçinin bu prosesiyyətdə Azərbaycana tam dəstək verməyə hazır olduqlarını bildirib və Azərbaycan üzrə hazırlanmış layihə sənədini dövlət başçısının diqqətinə çatdırıb. İşğaldan azad edilmiş ərazilərdə şəhər salma işlərini Azərbaycan öz gücünə həyata keçirir. Bunu Şuşa rayonu istisna olmaqla Qarabağ İqtisadi rayonuna daxil olan işğaldan azad edilmiş ərazilərdə prezidentin xüsusi nümayəndəsi Emin Hüseynov deyib. Onun sözlərinə görə bu ilin sonuna qədər Ağdamın baza infrastruktur işlərinin yekunlaşması gözlənilir. Gələn sonra əsas tikinti layihələrimiz başlayır. İnşallah 24-cü ilin sonuna qədər biz bu layihələrin hamısını ən vacib olaraq şəhərin mərkəzi ilə əlaqədar, tarixi mədəni mərkəzi ilə bağlı həm yaşayış məhəllələri, həm mədəniyyət müəssisələri, həm inzibati mərkəz, həm demək, sosial təsisatlar, məktəb, xəstəxana, uşaq bağçası, parklar, bütün yəni tam mənalı həyat üçün tələb olunan bütün infrastruktur, sosial infrastruktur ümid edirik ki, 2024-cü ilin sonuna qədər hazır olub istifadəyə veriləcək. 25-ci ildən inşallah soydaşlarımızı doğma Ağdam şəhərinə qaytaracaq. Xocavənd rayonunun Edilli kəndində aşkarlanan 12 hərbçiyə aid olduğu ehtimal edilən qalıqların məhkəmə tibbi ekspertizası aparılacaq. İlkin araşdırma nəticəsində meyitlərə işgəncə verildiyi bəlli olub. Edilli kəndi ərazisində aşkarlanmış 12 nəfərə aid olduğu ehtimal edilən qalıqların güy Azərbaycan tərəfindən basdırılması iddiaları yalandır. Səhiyyə Nazirliyi Edillidə aşkarlanan kütləvi məzarlıqla bağlı Ermənistanın iddialarını əsassız adlandırıb. Məhkəmə Tibbi Ekspertiza və Patoloji Anatomiya Birliyinin direktoru Ədalət Həsənov bildirib ki, sümü ilə torpağın qarışığına nəzər saldıqda görünür ki, onların sonradan qoyulmasından söhbət gedə bilməz. Ədalət Həsənov meyitlər üzərində işgəncə faktları aşkar edildiyini də qeyd etdi. Bunların əlləri, hər birinin hamısının əlləri yuxarıdadır. Niyə görə deyə bilmərik? Ondan sonra onların hər birinin sümüyündə zədələr var, xəsarətlər, xəsarət izləri var. Küt alətlərlə görünür artıq kəllə sümüklərinin sınıqları, küt alət təsirindən sonra odlu silahların ya və yaxud da digər alətlərin təsiri burada yox, götürülüb aparılandan sonra Məhkəmə Tibbi Ekspertiza və Patoloji Anatomiya Birliyinin Məhkəmə Kriminalistika Şöbəsində bir-bir sümüklər, şəxslər və onların sümükləri müayinə ediləcək. Əsir və itkin düşmüş, girov götürülmüş vətəndaşlar əlaqədar Dövlət Komissiyasının işçi qrupunun böyük məsləhətçisi Namiq Əfəndiyev fevraldan kənddə əsir və itkin düşmüş şəxslərin axtarışına başlanıldığını dedi. Onlar geyim əşyalarından Azərbaycan hərbçilərə aid olduğu ehtimal edilir. Qazıntı işləri yəni ki, bir neçə gündən sonra ərazidə yenidən davam etdirilir Edilli kəndində. Qalıqlar götürülərək qablaşdırılacaq və şəxsi paltarları ilə birlikdə kisəyə yığılaraq aparılacaq. Daha sonra onların hər birinin məhkəmə tibbi ekspertizası keçiriləcək. Sonda isə dişlər və digər sümüklərdən nümunə götürülərək məhkəmə genetik ekspertizası aparılaraq şəxsiyyətləri aydınlaşdırılacaq. Bəli, düşmən yenə də təxribatını davam etdirir. Erməni diversiya qrupunun Kəlbəcər və Daşkəsəndə basdırdığı növbəti minalar aşkarlanıb. Müdafiə Nazirliyinin məlumatına görə Kəlbəcərdə 118 ədəd piyada, 4 ədəd tank əleyhinə, Daşkəsən rayonunda isə 108 ədəd piyada əleyhinə mina tapılıb. Minalar təhlükəsizlik qaydalarına riayət olunmaqla zərərsizləşdirilib. Müzik
Müəllim günündə müəllimin aqibəti. Qışqırırlar üstlərinə. Əvvəlki hörmət. Biz müəlliməni görəndə qaçırdı qarşısına. İndiki münasibət. Müəllim sözü o qədər ucuzlaşıb. Müəllim sözünü kimi yüksəltməlidir? Davam edirik. Hazırda Ağdamın Kəngərli, Xıdırlı, Sarıcalı kənd sakinləri sevinçlidirlər. Çünki ötən gün təməli qoyulan bu kəndlərdə tezliklə həyat öz axarına qayıdacaq. Sakinlər də o yerlərin yenidən qurulacağını və torpaqlara yenidən qayıdacaqları günü gözləyirlər. İlham Abbasov Ağdam rayon Kəngərli kənd sakinidir. Doğulub boya başa çatdığı yurdundan ayrılanda 23 yaş olub. Deyir, evimizdən atam, anam bir də 3 bacımla bərabər çıxmışdıq. İndi öz evi, ailəsi, 2 övladı var. Amma təəssüf ki, vətən həsrəti onu atasız, anasız qoyub. 53 yaşlı qəhrəmanım uşaqlıq illərini Kəngərli kəndində keçirdiyi xoş xatirələrini ürək ağrısı ilə xatırlayır. O vaxtı anamın bir təndiri vardı, Təndirdə çörək pişirərdilər. O dövrdə bişən çörəklərin iyi ətri hər yerə yayılırdı. Tez qaçıqələr deyora, tez təndir başı anam hərəmizə bir pendir dürməyə dərdilər. Belə bir şey eləyirdi. İki kəngəri vardı. Qaraşşirvan da kəngəri sayılardı. Bizə otay bütay kəngəri dərdilər həmişə. Yəni, əhalinin yarısı ora düşmüşdü, yarısı bura. Kəndin özün bir orta məktəbi vardı, bir... 2 dənə magazini vardı, sonra uşaq bağçası vardı. Biz kənddən çıxandan elə bir neçə saat sonra bizim ev dağılmışdı. Onu orada görənlər olmuşdu. Elə bil bizim evlər kəndin kənar bir hissəsində yerləşdiyinə əlaqədar olaraq ən birinci vuranda bizim evlər vurmuşdular ki, cəmaat tam gözünü çəksin ki, kənd dağılıbdır. Bizim evi vurub partlatmışdılar. İndi də ki, tam hər bir şeyini aparıblar. Bir bünörə qalıb, bir də divar, bir hissə divar qalıb. Evimizi yox, bütün kəndi xatırlayıram. Mən yaxınlarda qızım ailə qurdu. Mən onda dəvətnamə yazma haqqında düşünürdüm, nə tər yazam. Mən elə bilginən ki, bir anda o gözümü yundum, o kənd evləri hamısını bir-bir yadıma saldım, əhalini yadıma saldım və dəvətnaməni özümə oturdum, bir-bir insanların adını yazdım. Yəni, o dərəcədə xatırlayıram ki, məhlələrinə qədər, evlərinə qədər, hər bir şeyi, yəni, dəyəkliyinə xatırlayıram. Kətdə o qədər, deməli, ağaç var idi, meyvə ağaçları var idi, o bir ağaçlar var idi. Kəndə girəndə kənd bir meşəlik kimi görünərdi, mənzərəsi də adı, o cürə görünərdi. Bizim uzun dərədə, deməli, heç bir ağaç bitmirdi orada. Bura ancaq yoşanlıqdan ibarət idi, düzənli idi. Göz işlədiksən görünürdü də hər tərəf. Mən dəhşətə gəldim ki, yəni bu dərəcədə da vəhşilik olmazdı. Adi bir həyətin evlərdən nəyisə qalardı, ya bir həyət qalardı, ya bir həyətin bir baxçasında bir ağaç qalardı. Yəni, ümumiyyətcə heç nə yox. Mən də bir adamlı kimi öz kəndimdə yaşamaq istəyərdim. İndi torpaq nəyisə başqa bir şeydir. Adam orada daha ürəkli olur, daha fərqli olur, daha qonaqpərvər olursan. Ona görə istəyərdim. Çox istəyərdim ki, yəni, qaydam Ağdamda qalan ömrüm orada yaşayayım da. Yəni, ömrümün nə günü var, çalışam, Ağdam üçün nəyəsə bir şey eləyim, çalışam, vuruşam, işləyim, nəyəsə mən də bir şey yaradım orada. Ayrıb xəbərə baxırsınız və davam edirik. Qubadlı rayon icra hakimiyyətinin sabiq başçısı Elxan Nuriyev Polşada saxlanılıb. Bu barədə baş prokurorluq məlumatı yayıb. Bildirilib ki, Elxan Nuriyevin təşkilatçılığı ilə 1993-cü ildə bir sıra xüsusən ağır cinayətin törədilməsi faktlarına görə Qubadlı rayon prokurorluğunda cinayət işi başlanıb və barəsində axtarış elan edilib. Elxan Nuriyev oktyabrın 2-sində Polşada saxlanılıb. Hazırda onun Azərbaycana ekstradisiya
edilməsi üçün Baş Prokurorluq aidiyyatı qurumlara sorğu göndərib. APA'nın əldə etdiyi məlumata görə Elxan Nuriyev 5 nəfərin qətlə yetirməsində, 1 nəfərin isə qətlinə cəhd etməkdə və vəzifə səlahiyyətlərini aşmaqda ittiham edilir. Xatırladaq ki, Elxan Nuriyev 1992-ci ildə Qubadlı rayon icra hakimiyyətinin başçısı təyin edilib və bu vəzifədə cəmi 1 il çalışıb. Təqaüdçülərin kartındakı pulları mənimsəyən şəxs saxlanılıb. Lənkəran rayon sakini olan bir nəfər qadın polisə müraciət edərək təqaüd kartından 200 manat pulun oğurlandığını bildirib. Əməliyyat axtarış tədbirləri ilə həmin vəsaiti zərər çəkmişin kartdakı pulu bankomatdan çıxarmaq üçün köməkli istədiyi şəxsin mənimsədiyi məlum olub. Faktı törətməkdə şübhəli bilinən şəxsin rayon sakini Təbriz Sadıqzadə olduğu müəyyənləşib və araşdırmalarla onun daha 7 nəfər təqaüdçünün kartından da pul oğurladığı aşkarlanıb və bu yolla ümumilikdə 2300 manatdan artıq pulu mənimsədiyi ortaya çıxıb. Və günün qəhrəmanları. 5 oktyabr Beynəlxalq Müəllimlər Günüdür. Bugün əllərində çiçək, hədiyə görünən xeyli şagird var idi şəhərdə. Amma müəllimin bugün o hədiyədən çox hörmətə ehtiyacı var. Qışqırırlar üstlərinə, hələ heyvan səsi də çıxardanlar olur. Bizim dövrümüzdə biz müəlliməni görəndə qaçırdıq qarşısına, çantasını tez alırdıq və bunu özümüzə fəxr hesab edirdik. Fikirləşirdik ki, müəllimə görəsən onun başqa həyatı varmı? Yəni, müəllim nüfuzu o qədər möhkəm idi ki, müəllimə hər kiçik nüansdan ötürü artıq yargılamaq, onu sorğuya çəkmək, müəllimin nüfuzu yüksək olmalıdır ki, gələcək nəsil daha mükəmməl şəkildə yetişə bilsin. Telefonlar var, nəmi çəkirlər qoyurlar. Amma müəllimləri alçalmaq, yəni düzgün deyil. Hər şeyin başlanıcı valideynlən olmalı. Müəllim adının ucalma, əvvəlki hörmətinə qaytarılmasını istəyirəm. Müəllim ananın yarısı deməkdir. Bəzən el olur ki, şagird neçə dəfə diqqəti yayınır. Müəllim istər-istəməz ona bir balaca səsinin tonunu qaldırıb, valla, telefona baxma, bunu deyə bilər. Amma bunu valideynlər qloballaşdırırlar, bunu böyüdürlər, şişirdirlər. Və sən özün, sən valideyn, sən özün də şagird olmuşsan və sən indi bugünkü dövrdə tutduğun vəzifəyə baxırsan mı ki, sənə bu vəzifəyə yetişdirən həmin müəllim vaxtı ilə sənə də bu nöqsanları deyir. Ən azı uşaqdan telefonu yığışdırmalıdır. Nə bilim, ancaq müəllimiyə hörmətlə yanaşdırmalıdır. Bu, valideynlən də irəli gəlir. Bizim əsas problemimiz valideyn şagirdə müəllimi elə təqdim edir ki, mütləqdir ki, şagird evə çatanda müəllimi haqqında nələrsə danışmalıdır. Müəllim bunu elədi, onu elədi, müəllim bunu dedi, bu cür danışdı. Uşaqlarımızı xəbərçiliyə öyrətməməliyik. Şəxsiyyət yetişdirməliyik. Sözü bütöv, özü qərar verməyi öyrətməliyik ki, şagird müəlliminə hörməti də qərarı özü versin. Valideynin müdaxiləsi ilə verməsin. Özümüz müəllimi qaçıb soruq. Müəllimə yazıq hansını başa salıq. Tənəffüs olub, önünə göstərib çəkilişdə. Mən şəxsən onun valideynini görmək istəyirəm ki, niyə tar olan şeydir. Çox təəssüf ki, bugün cəmiyyətdə artıq müəllim sözü o qədər, necə deyirlər, ucuzlaşıb ki, nüfuzdan düşüb ki, bugün adı biz müxtəlif peşə sahiblərinə də müəllim deyə müraciət edirik. Açığın deyim, bugünləri biz müəllimin demək olar ki, nüfuzunu itirmişik. Bunun bərpa olunması üçün də müvafiq olaraq Elm və Təhsil Nazirliyi, ümumiyyətlə təhsilə bağlı olan nə qədər ki qurumlar var, artıq bir növ səs olmalıdır onlar üçün hazırki vəziyyət. Hörmətli tamaşaçılar, indi son dəqiqə xəbərimiz var və düşmən yenə də təxribatı əl atıb oktyabrın 5-i, yəni bugün axşam saatlarında Ermənistan Silahlı Qüvvələrinin bölmələri Basar-Keçər rayonunun yuxarı Şorca yaşayış məntəqəsi istiqamətində yerləşən mövqələrindən ordumuzun Kəlbəcər rayonunun Alagöllər istiqamətində yerləşən mövqələrini atıcı silahlardan atəşə tutulub, Azərbaycan ordusunun bölmələri adekvat cavab tədbirləri görüb. Səkini zəbt edən dayanacaqlar var. Uşaqlar məktəbdən çıxıb onun ortası ilə gedib. Zəbt edəcək deyə quraşdırılmayan dayanacaqlar var. Bağlayaq bu dükanları çarşıdır. Əsas səbəblər şəhər salmada nəzərə alınmayan məqamlardır.
Paytaxtda çatışmazlığını hiss elədiyimiz daha bir məsələ var. Oksigenimizi yox edənlər. Məlum olub ki, Bakıda yaşıllaşdırma işlərinə təxminən 3 milyon manata yaxın pul ayrılıb. Kifayət qədər böyük rəqəmdir. Amma nədənsə bu böyüklüyü yaşıllıqların miqyasında görmürük. Baxmayaraq ki, statistika açıqlananda ağız dolusu rəqəmlər eşidirik. Bura paytaxtın ən hündür nöqtələrindən biridir. Buradan baxdıqda şəhər çox gözəl görsənir. Belə ki, Xəzər dənizi, Bakı buxtası. Bunların hamısı öz yerində. Lakin yenə buradan baxdıqda bir problemi də aydın görmək mümkündür. Bakı artıq boz bir şəhərə çevrilib. Bakının yaşıllığa ehtiyacı var. Ağacların kəsilərək yerində hündür mərtəbəli göydələnlərin ucaldılması artıq hər bir paytaxt sakini üçün adi hala çevrilib. Ekoloji çirklənmənin artdığı, qlobal istiləşmənin baş verdiyi bir vaxtda artıq Bakı üçün həyəcan təbiri çalmağın vaxtı gəlib çatıb. 90-cı illərdə bax belə, yaşıllıq çox idi onda. 8-ci kilometr qəsəbəsi vardı, vaxtı ilə yam yaşıldı hər yan. İndi gör orada bütün o ağaçların yerində nə qədər böyük restoranlar, nələr nələr tikir. Dekorativdir, yəni təbii yaşıllıq lazım. Təbii ağaçlar olsa oksigenimiz çox olar. Günkü günlərdə yeri yaranmış parkların hesabına yaşıllıqlar artıb. Əvvəlkinə baxanda nisbətən yaxşıdır. Nə mən öz qaldığım yerdə daha yaxın Gənclik parkına yaxın qalıram deyə. Yəni orada elə o qədər park bəsdir məncə. Həqiqətən mi bu qədər park bəsdir? Bəs paytaxtdakı mövcud parklar nə qədər yaşıllıqla əhatələnib? Əkilən ağaclar atmosferimizi təmizləməyə kifayət edirmi? Bakı şəhərində ağac, yaşıl ağacların sayı burada yaşayan əhalinin sayından 4 dəfə aşağıdır. Oksigeni çoxaldan yaşıl ağaclar lazımdır Bakı şəhərinə. İkincisi də ki, uşaqdan başlayaraq, evlərdən, məktəblərdən, ailələrdən başlayaraq yaşıllığın təbliği ilə məşğul olmaq lazımdır. Rəsmi statistikaya görə Azərbaycanda ümumilikdə adam başına 0,2 hektar yaşıllıq düşür. Dünyada isə bu rəqəm 0,48 hektardır. Statistikanı paytaxt üzərindən hesablasaq, görərik ki, ən az yaşıllıq da elə buradadır. Amma son illərdə Bakıda yaşıllaşma ilə bağlı işləri də göz ardı etmək olmaz. Bu il ərzində 95 hektara yaxın yeni park və bağlar salınmışdır. Yəni Çəmbərə kənddə 4 hektar yaşıllıq, Nizami parkında 12 hektar yaşıllıq, Xətai rayonunun Gənclik parkında 45 hektar yaşıllıq, eyni zamanda Füzuli küçəsində 20 hektar ərazisi olan yeni park salınmışdır ki, bunun yalnız 12 hektarı yaşıllıqdan, qazon sayəsindən ibarətdir. Qurum rəsmisi onu da dedi ki, bu yaxınlarda Bakıda yaşıllaşdırma işlərinə təxminən 3 milyon manata yaxın pul ayrılıb. Belə ki, paytaxtın yaşıllaşma işlərinin görülməsi ilə bağlı Bakı Şəhər İcra Hakimiyyətinin Yaşıllaşdırma Təsərrüfatı Birliyinin keçirdiyi tendərə yekun vurulub. Tenderi qazanan şirkətə 2 milyon 912 min manat pul ayrılıb. Ümid edək ki, şirkət bu sahədə uğurlu olacaq və şəhərimizdə tezliklə yaşıl zonalar görəcəyik. Çünki paytaxtda ağciyər sayılan parkların salınması insanların sağlamlığı üçün böyük əhəmiyyət kəsb edir. Loğman Avaz, Namiq Abdullayev, ARB Xəbər. Bakıda varlığını hiss etməyə ehtiyacımız olan bir şey də var. Dayanacaqlar. Yoxluğu bir problem, varlığı başqa bir problem. Qoyulub səkini zəbt edənləri var, səkini zəbt etməsin deyə qoyulmayanları var. Bəs nə etməlidir insanlar və aidiyyatı qurum? Mətbuat prospektində Azərbaycan nəşriyyatı binasının qarşısındakı dayanacağın funksiyası avtobus gözləyənləri günəşdən, külək və yağıntıdan qorumaq olsa da yolu bağlamaqla da məşğuldur. Belə dayanacaqlardan biri də elə qarşısında durduğumuz Həsən bəy Zərdabi küçəsində olan bu dayanacaqdır. Səkini də tam tutmaq vəbşi, biz gələ avtobus yoluna çıxaq, maşın yoluna çıxaq. Yəni, 1 metr, 2 metr bunu dala vermək olar. Sonra da maşınlar dayanır orada. Cəmaat yolunu, avariyyə vəziyyət yaradı, uşaqlar məktəbdən çıxıb yolun ortası ilə gedir hamısı. Yerləşdirmənin uğursuz olduğunu görən Bakı Nəqliyyat Agentliyi yerdəyişmələrə başlayıb. Artıq Şamaxınka kimi tanınan ərazidə Xırdalan istiqamətindəki dayanacaq bir neçə metr sürüşdürülərək nisbətən geniş əraziyə qoyulub. Bundan əlavə Zığ qəsəbəsində 3 ədəd dayanacaq pavilyonu var ki, onların da yerləşməsi piyadaların hərəkət təhlükəsi baxımından uyğunsuzdur. Onların yerini dəyişdirilməsi həyata keçirilir. Ramana qəsəbəsində də analoji hal həyata keçirilməkdədir. Və bir də Nərimov rayonu Təbriz küçəsində də mövcud dayanacaq pavilyonunun yeri məhz piyadaların hərəkət təhlükəsi baxımından dəyişdirilir.
Sırf əlavə yer olmaması səbəbindən ümumiyyətlə pavilyon qoyulmayan yerlər də az deyil. Qışda bunun soyuğu var, qarı var, yağışı var. Qoyulmağı əla olardı. Dayanacaq yeri müəyyənləşdirilib, nişan qoyulan yerlər də var. Amma pavilyon yerləşdirilmir. Sual olunur, pavilyon qoyularsa hara yerləşdiriləcək? Burada heç cürə alınan şey deyil bu, astanovka. Yəni, obyektlər olan yerdə həm də yol dardır. Burada qoysaq, onda biz işləməyək də, bağlayaq bu dükkanları çıxış edək. Geriş-gəliş olmayacaq, maneçil törəcək. 20 metr, 30 metr kənarda olsa daha məqsədə uyğun olardı. Bakı Nəqliyyat Agentliyi bu cür yerlərdə ümumiyyətlə dayanacaq pavilyonu qoymağı planlaşdırmır. Səbəb elə səkilərin dayanacaq üçün uyğun olmamasıdır. Geniş yerin tapılmaması, yola yaxın məsafədə ticarət obyektləri və yaşayış evlərinin olmasıdır ki, bu özü də şəhər salmada plansız fəaliyyətin nəticəsi kimi qiymətləndirilir. Zeynəb Nadirova, Feroz Rasimoğlu, Həsən İltürk, ARB Xəbər. Əsəbdən, stresdən, elə bu kimi problemlərdən biraz da olsa uzaqlaşmağın hazırda çarəsi var. Kitab oxuyub dinçlik tapmaq və indi də əsr vaxtıdır. Çünki Bakıda Expo mərkəzində Şuşa ilinə həsr edilmiş 8-ci Bakı Beynəlxalq Kitab sərgisi keçirilir. Burada Azərbaycanın xalq yazıçıları və şairləri həmçinin dünya ədəbiyyəti yazarlarının əsərləri sərgilənir. ...16'dan çox ölkənin 60'dan çox nümayəndəliyini, eləcə də 118 yerli poliqrafiya və nəşriyyat müəssisəsini özündə birləşdirən 8-ci Beynəlxalq Kitab Sərgisi öz işinə bugündən etibarən start verib. Bugün bura üz tutan ziyarətçilər və kitab sevərlər burada istənilən mövzuda və məzmunda kitab əldə eləyə bilərlər. Kitab təkcə hər bir xalqın milli, mənəvi, eləcə də mədəni irsini deyil, həmçinin tarixliyini də özündə yaşadır. Milli Azərbaycan kitabxanasının təqdim etdiyi Şuşa ilə bağlı tarixi kitablar da məhz bunun örnəyidir. Əski qrafikalı Azərbaycan əlifbası ilə təqdim olunmuş bu kitablarda Şuşanın təkcə tarixini deyil, milli mənəvi irsi ilə bağlı bütün məlumatları əldə eləmək mümkündür. Sərgidə diqqət çəkən məqamlardan biri Xurşudbanı Natəvanın əl yazısı olan dəftərçənin surəti idi. Xurşudbanı Natəvanın bir əl yazması var. Bizim əl yazmaları institutunda saxlanır. Həmin əl yazmalı onun gül dəftəri adlanır. Həmin əl yazmanın nüsxəsini biz burada nümayiş etdirik. Bu Xurşudbanı Natəvan öz əli ilə tikmələrlə bunun üzünü işləyibdir. Bu kitab, bax bunun tikmə şəklində də orijinalda. Bu onun surətidir. Surətini biz burada təqdim edirik və bunun içində Xurşudbanı Natəvan çoxlu şəkillər çəkib və həmin şəkillər rəngli şəkillər, gözəl şəkillər çəkilir. O şəkillər də burada nümayiş olunur. Sərgidə kitabsevərlər üçün elə yerindəcə kitabxana da fəaliyyət göstərir. Belə ki, Türkiyə stendinə yaxınlaşan oxucular burada istədiyi kitabı seçə və birini götürüb elə buradaca mütaliə eləyə bilərlər. Səkizinci Beynəlxalq Kitab Sərgisində yerli və xarici bədii ədəbiyyatlar kitablarla yanaşı həmçinin əl işləri və yazı növləri də nümayiş olunur ki, buna da iştirakçılar arasında çox böyük bir maraq var. Hər vaxtınız xeyir olsun, nə yazırsınız? Hoş geldiniz, teşekkür ediyorum. Şu an tam Şuşa yazmıştım. Burada hat sanatı yapıyoruz, kaligrafi, güzel yazı sanatıyla gelen misafirlerimizin isimlerini yazıyoruz. Yazı zahmet olmasa yazabilirsiniz mi? Estağfurullah, tabii yazabilirim. Sizin kanalınızın adını yazabiliriz, ARB24 değil mi? Şöyle, evet, bakın. Doğaçlama yazıyoruz bu şekilde. ARB24. Bu şekilde doğaçlama, bakın yazdığımız yazıyı da şöyle bir bakalım hep birlikte. Şöyle. Qeyd edək ki, 8-ci Bakı Beynəlxalq Kitab Sərgisi oktyabrın 9-una dək davam edəcək. Sərginin iş vaxtı 10:00-dan 20:00-a dəydi. Zeynəb Mirzeyeva, Həsən İltürk, ARB Xəbər. Bəli, kitabı oxumağı bizə sevdirən müəllimlərimiz, bayramınız mübarək olsun və ümid eləyək ki, müəllimə hörmətin axtardığımız bu dövrü və bu illəri də geridə qoyacaq. Elə sizlərin sayəsində. Diqqətinizə görə minnətdaram.